Hər vaxtınız xeyir, hörmətli izləyicilər, hər birinizi salamlayıram. Dövlət Bayrağı günü münasibətilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bilirsiniz ki, 1908-ci ilin 28 mayında Azərbaycan Xalq Cümhuriyyətinin dövlət müstəqilliyi haqqında istiqlal bəyanaməsi qəbul olundu və onun əsas rəmzi olaraq iyun ayının 21-də Milli Şura hökuməti həmin bayrağın üç rəngli bayrağının daha doğrusu qırmızı rəngə boyanmış bir bayrağın qəbul olunmasını təklif eləmişdi. Bu bayraq qırmızı fonda ağ 8 yüksəli ulduz və aypara təsvir olan qumaş Azərbaycan bayrağı kimi təsdiq edildi. Və bu bayraq ağ rəngli aypara və 8 yüksəli Gülşəri ulduz rəmzi olan qırmızı rəngli dövlət bayrağı idi. Azərbaycan bayrağının dəyişməsi məsələsi 1918-ci ilin noyabr 19-da Baş nazir Fətəli Xan Xoyskinin hesabatı əsasında qəbul olundu. Milli bayraq haqqında Azərbaycan hökumətinin qərarı 9 noyabr 18-ci il çağırışda nələr yazılıb? Yaşıl, qırmızı və mavi rəng olunsun və Ağ aypara və 8 bucaq ulduzdan ibarət olan bayraq, milli bayraq qəbul edilsin. Və Azərbaycan Respublikası o zamanlar ən demokratik parlamentini formalaşdırdıqdan sonra bu bayraq parlamentdə təsdiqini tapmışdı. Və xüsusilə Əli Bəy Hüseynzadənin nəşr etdiyi Füyuzat qəzetində Türk hissiyyatlı, İslam etiqadlı, Frenk qiyafəli adlı bir doktrina qəbul etmişdi. Ziya Gövhərov isə bu bayrağa bu cür izah vermişdi. Azərbaycan Respublikası o zaman bütün şərqdə və ən demokratik parlament modelinə malik bir respublikadır və bir milliyyət fikri türklük şüuru üzərində qurulmuşdu. Eləcə də Azərbaycan çağdaş bir cəmiyyət qurmağa və Avropa zehniyyətli çalışmağa əzm etmişdir. Bayraq üç rəngli bir ümdənin timsalıdır. Mavi rəng türklüyə, yaşı rəng islamlığa, al rəng mədəniyyətə işarə olan bayrağımızın mənəvi mənayı mənfiyyəsi isə budur. Bu sözləri Üzer Hacıbəyov, Üzer Azərbaycan Xalq Cümhuriyyətinin bir illiyinə solmuş yubileydə demişdir. Üç rəngli bayraq 1918-ci ilin noyabrın 9-da Nazirlər Şurası tərəfindən təsdiqini tapmışdır. 1989-cu ildə Azərbaycan Respublikasının gələcək prezidenti, Milli Azadlıq Hərəkatının lideri, Milli Azadlıq Hərəkatının lideri olaraq meydan hərəkatında ilk dəfə olaraq üç rəngli bayrağımızı dalğalandıran Əbülfəz Elçibəy olub. 1990-cı ilin noyabr ayının 17-sində Naxçıvan Ali Məclisin sədri seçilən Heydər Əliyev ilk dəfə olaraq Azərbaycan Respublikasının üç rəngli bayrağının Milli Məclisdən tərəfindən qəbul olunması kimi tələb irəli sürmüşdür. Və 1991-ci ilin fevral ayının 5-də həmin dövrdə bilirsiniz ki, Azərbaycanda təbii ki, hökumətsizlik hökm sürürdü və Kamran Bağırov rəhbərliyə edirdi. Həmin dövrdə fevral ayının 5-də Azərbaycan Respublikasının Ali Soveti tərəfindən təsdiqini tapmışdır. Və həmin bayraq ilk dəfə olaraq 1992-ci ilin iyun ayının 17-sində Azərbaycan Respublikasının demokrat prezidenti Əbülfəz Elçibəy seçkilərdə qələbə qazanaraq ilk dəfə olaraq üç rəngli bayrağın əsasında and içmə mərasimində iştirak eləmişdir. Və bu bayraq təbii ki, bizim həm Ağdərədə, həm ondan sonra hərbi paradda, 92-ci ilin oktyabr ayının 3-də hərbi paradda nümayiş olunmuşdur və ilk dəfə olaraq 1993-cü ildə Heydər Əliyev sarayında Azərbaycanın 3-cü dəfə prezident seçilən Heydər Əliyev dövründə və 2003-2008 2013-2018-ci illərdə prezident seçilən İlham Əliyev tərəfindən də böyük mənada bayraq meydanı əsası qoyulmuşdur
və onun sərəncamı ilə 2009-cu il noyabrın 9-unda Dövlət Bayraq Muzeyini açılışını etmişdir. 2010-cu il sentyabr ayın 1-də isə Bakı Dövlət Bayrağı Meydanının Memorial Avdə istirahət kompleksinin təntənəli açılışı olmuşdur və bayrağın dirəyi 162 metr olmuşdur. Və təbii ki, 2011-ci ilin noyabrın 9-unda Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Azərmarka şirkət tərəfindən Dövlət Bayrağı gününə əsas olmuş post markası təqdim olunmuşdur. Bir sözlə, bu bayraq bizim üçün 2-ci Qarabağ müharibəsində, aprel döyüşlərində də çox əvəzsiz rol oynayan bir simvola çevrildi. Və biz bu bayrağı hal-hazırda artıq Şuşamızda, Zəngilanımızda, Qubadlımızda, Zəmbrayılımızda, Füzulimizdə, təbii ki, Kəlbəcərimizdə, Ağdamımızda dalğalandırırıq. Amma çox təəssüflər olsun ki, 10 noyabr sazişi, bədnam saziş nəticəsində Xankəndi, Xocalı, Ağdərə, Laçın dəhlizinin qərb Zəngəzur bölgəsi, Göyçəmiz, Borçalımız, Dərbəndimiz, Təbrizimiz, Ərdəbülümüz də dalğalanmır. Bu, üzücü bir dolaydır və üzücü bir xəbərdir. Əlbəttə ki, istər Kürəkçay müqaviləsi, istər Türkmənçay müqaviləsi, istər Gülüstan müqaviləsi, istər 28 aprel işğalı bizə böyük bir mənada zərbələr vurub. Və bu bayrağımıza qarşı hər zaman Rusiya imperiyası qarşı çıxıb. 1950-ci illərdə iki şəxs Qızıl Qalası tərəfdə bayrağımızı dalğalandırdığına görə həbs edilmişdi. 37-ci ildə güllələnlər arasında dövlət bayrağımıza şeir həsr edən və dövlət himnimizin müəllifi, sözlərin müəllifi Əhməd Cavad repressiya qurbanı olmuşdur. Bir sözlə, bu bayraq uğruna neçə-neçə şəhidlərimiz, neçə-neçə ziyalarımızı itirdik və bu gündə bayrağımıza başqa məqsədlər üçün dövlət müstəqilliyimizə və ərazi bütövlüyümüzə qəsd edən Rusiya bu bayrağımızın dalğalandırılması, bu bayrağın günün qeyd olunmasına birmənalı şəkildə qarşı çıxır və Rusiyaya xidmət edən, Rusiya xüsusi xidmət orqanları xidmət edən bir çox siyasi partiyalar isə ölkədə demokratiyanı boğmaq üçün, ölkədə siyasi məhbusların yaradılması üçün və SSR-də yetişmiş kommunist nomenklaturasını yetişmiş elita, oliqarxiya ölkədə rüşvətxorluğu və korrupsiyalarına alət edərək bu bayrağı ləkələmək və bu bayrağa zərbə vurmaq niyyətlərindən düşür. Mən düşünürəm ki, bu cür niyyətdə olan insanlar bayrağı sevə bilməzlər. Və bir çox hallarda biz bu bayrağın cırılması, bayrağın təhqir olunmasına şahid olmuşuq. Bir çox sərbəst toplaşma azadlığını həyata keçirən insanlar bu bayrağı qoruyub saxlaya bilməyiblər. Və xatırlayırsınızsa, 28 may Dövlət Müstəqilliyi günündə 2 il bundan əvvəl Real Partiyasının təşəbbüsü ilə bir Cumhuriyyət yürüyüşü keçirildi. Və bu cümhuriyyət yürüyüşü əsnasında bu bayrağımız da çirkin məqsədlər üçün istifadə olundu. Və orada cümhuriyyət şüarları səsləndirildi. Amma nədənsə biz cümhuriyyət şüarlarını Xankəndidə, Xocalıda, Ağdərədə, Xocavənddə azad edilməsi uğrunda səsləndirilini görmədik. İnanırıq ki, bu bayrağımız həmin torpaqlarda da dalğalanacaq. Bir daha hər birinizi Bayraq günü münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Bir daha qeyd etmək istəyirəm, əziz dostlar. Bu bayrağın adı, müəllifi Əli Bey Hüseynzadə və Difai Hərəkatının qurucusu Əhməd Bəyoğlu tərəfindən irəli sürülüb və Ziya Göşov tərəfindən irəli sürülüb. Ona görə də bu bayrağın ideoloji əsaslarını işləyib hazırlayan 3 tarix şəxsiyyət olub. Bunlar arasında təbii ki, Əhməd Bəyoğlu, Əli Bey Hüseynzadə və Məhəmməd Əmir Rəsulzadə olub. Məhəmməd Əmir Rəsulzadə bunun siyasi xəttini yürüdüb, Əhməd Bəyoğlu isə bunun təbii ki, ideoloji xəttini yürüdüb. Əli Bey Hüseynzadə isə bunun fəlsəfi əsaslarını yaradıb. Düşünürəm ki, biz siyasi, fəlsəfi və ideoloji əsaslarını dərk etməliyik
Bunu qəbul etməliyik. Və qısa vaxt ərzində bilirsiniz ki, 30 il ərzində Azərbaycanın dövlət müstəqilliyi möhkənlənmiş olub. Ərazi bütövlüyümüz tam olaraq da olmasa, yarı bir hissəsini, 16%-ni azad eləmişik. Və müəyyən dərəcədə multikulturalizm və dinlərarası, mədəniyyətlərarası diyaloq çərçivəsində müxtəlif maddi mədəniyyət abidələrin bərpası, istər işğaldan azad edilən, istərsə də Azərbaycanın 2004, 2008, 2009, 2013, 2014, 2018 və 2019, 2023 regionların iqtisadi inkişaf dövlət proqramı çərçivəsində bərpası nail olunub və Azərbaycanın dövlət bayrağı muzeyi müxtəlif regionlarda da əsası qoyulub. Bilirsiniz ki, Azərbaycanda İstiqlal Müzeyi, muzey mərkəzində yerləşən İstiqlal Müzeyində dövlət atributlarımızı əks etdirən rəmzlər var və tövsiyə edərdim ki, İstiqlal Müzeyinə də dəfələrlə getsinlər, ziyarət eləsinlər. Və dünən biz Zəfər günündə böyük bir fləşmobda iştirak elədik Milli Fədali Hərəkatı olaraq və Dəniz Kənarı Parkda baş tutdu və dövlət himninin sədaları altında baş tutdu və hesab edirəm ki, biz tariximizə düzgün, obyektiv yanaşmağı bacarmalıyıq. Əlbəttə ki, istər Məhəmməd Əmir Rəsulzadənin, istər Vəfəz Elçibəyin, istər Heydər Əliyevin Azərbaycan xalqına göstərdiyi xidmətlər misilsizdir və sonsuzdur və bizim dövlət müstəqilliyimizin qarantı da onlar olub. Cənab Prezident İlham Əliyevə gəldikdə isə təbii ki, bu xətti yürüdən, bu xətti davam etdirən son prezidentimizdir və bundan sonra da mənə gəlir ki, əbədi prezidentimizdir. Çünki mövcud konstitusiya, təbii ki, 2025-ə qədər prezidentlik müddəti nəzərdə tutulur. İnanırıq ki, yəqin ki, 2025-ci ildə 5-ci dəfə namizədliyini yerə sürəcəksə, əlbəttə ki, xalqın yetkili ilə səs verəcəyi bəllidir. Çünki Qarabağ müharibəsində Ali Başkomandan olaraq böyük bir zəfər yaşatdı və inanırıq ki, biz bu qələbələrimizi digər tarixi torpaqlarımıza da əldə edəcək. Bir daha hər birinizə təşəkkür edirəm, bir daha bayramınız mübarək. Qarabağ Azərbaycandır. Atamız var olsun.